Adı ilə tarix yaratdı, tarixdə qaldı. Ayağı dəydiyi hər yerdə göylərdən gələn mələk kimi qarşılandı. O, çoxları üçün nur oldu. Arxiv sənədlərində, bir də şəxsi dosyesində adı Mustafa Nuru kimi göstərilirdi. Amma hamı onu Nuru Paşa kimi tanıdı. O, adının ardına yaraşdırılan Paşa sözünü doğrultdu. Təkcə adını yox, həm də atası hərbçi Əhməd Tofiqin yolu ilə getməklə imzasını hərb tarixinə həkk etdi. Quru qoşunları hərbi məktəbini leytenant rütbəsi ilə bitirdi. Zabit kimi xidmətə başladı. Hərbi biliklərə yiyələnməyi bununla bitmədi. Hərbi akademiyanın da diplomuna sahib oldu. Yüzbaşıdan hərbi ataşe rütbəsinə dək uzun bir yol qət etdi. Nuru Paşanın mənsub olduğu ailə hərbçilər ailəsi olub. Əmisi Xəlil Paşa Şərq ordusunun komandanı idi. Qardaşı Ənvər Paşa Osmanlı dövlətinin hərbiyyə naziri idi. Ailədə ilk hərbi təhsili də Ənvər Paşa, ondan sonra isə Nuru Paşa alıb. Nuru Paşanın hərbi həyatının ilk illəri Birinci Dünya Müharibəsinə təsadüf edir. Birinci Dünya Müharibəsi illərində Nuru Paşa Şimali Afrika cəbhəsinə göndərilib. Nuru Paşa burada Trablis qəhrəmanı kimi tanındı və hətta onun həm Almaniyanın, həm Türkiyənin, həm də Avstriya-Macaristan hökumətinin bir çox ordenlərlə, medalları ilə təltif edilmişdi. Yəni, Nuru Paşa çox görkəmli bir hərbiçi idi və hətta o dövrdə, Çar Rusiyası dövründə Rus qəzetləri Nuru Paşanın qəhrəmanlığından yazırdılar, Trablisdəki qəhrəmanlığından. Türkiyənin mətbuatı Nuru Paşanın Şimali Afrikadakı qəhrəmanlığından yazırdılar. Nuru Paşa bir müddət Liviya ərazisində cəbhə komandanı kimi Osmanlı dövlətinə və onun müttəfiqlərinə qarşı cəbhə yaradan qüvvələrlə döyüşlərə də rəhbərlik edib. Onun hərbdə qısa zaman kəsimində yüksəlişində qardaşı, Türkiyədə hərbiyyə naziri olan Ənvər Paşanın rolunu da danmaq olmaz. Alman faşistlərinin ana kitabı olan Mənim Savaşım kitabında Ənvər Paşanın adı keçir. Adolf Hitler Birinci Dünya Müharibəsinin Almaniya üçün xəcalətli məğlubiyyətlə başa çatması ilə bağlı deyir ki, bu məğlubiyyətin günahkarı Almaniya generallarıdır. Sonra o, Ənvər Paşaya heyranlığını gizlətməyərək yazır. Əfsus ki, Almaniyanın o illərdə Ənvər Paşa kimi generalları yox idi. Zamanla Ənvər Paşaya ölümə yerikləyən əsgər, macəraçı zabit, Ədirnə Fatihi kimi adlar verildi. Hərbiyyə naziri olduğu dönəmdə orduda bir çox dəyişikliklərə imza atdı. Almaniyada çalışdığı zamanlardan yığdığı təcrübəsini Türk ordusunun üzərində sınaqdan keçirdi. Uniformaları dəyişdirdi, orduda savadsızlığın ləğvinə çalışdı. Qafqaz İslam ordusunu yaratdı. Ordunun komandanı vəzifəsinə 29 yaşlı, böyük döyüş təcrübəsi olan sərkərdə Nuru Paşanı təyin etdi. Ümumiyyətlə isə bu qardaşlar haqqında o fikri söyləmək istəyirəm ki, istər Ənvər Paşa, istər Nuru Paşa, bunlar hər ikisi millətçi, vətənpərvər, türkçü insanlardır. Əgər bunların bir qədər soy kökü haqqında danışırıqsa, qeyd etmək istəyirəm ki, bəzi mənbələr göstərir ki, bunların lap soy kökü gedir çıxır Qırım türklərini. Sonralar onlar Dunay çayı hövzəsində, Türkiyə ilə olan sərhəddə yaşamışlar və sonradan isə İstanbula köçüblər. Türk-Türkə sözdə yox, əməldə də arxa durandı. 1918-ci ildə Azərbaycanda Mart qırğını törədildikdən sonra arxalana biləcəyimiz yeganə qüvvə Türkiyə idi. Cəryan edən hadisələr Türk ordusunun Azərbaycana gəlişini sürətləndirdi. Milli qüvvələr Osmanlı dövlətindən yardım almaq üçün əlaqələr qurmağa başladılar. Nəsib bəy Yusuf bəylinin başçılıq etdiyi Milli Komitə öz nümayəndəsini, Nağış Şeyxzamanlını İstanbula göndərmişdi və İstanbulda Ənvər Paşa ilə görüşüb ondan Türkiyəyə hərbi yardım istəmişdi. Eyni paralel şəkildə də istəyi Məmməd Əmir Rəsulzadə 1918-ci ilin mart ayında Trabzon şəhərində keçirilən Trabzon konfransında türklərdən istəmişdi. Yəni demək istəyirəm ki, hər tərəfdən Azərbaycana dəvətlər vardı Osmanlı qoşununu, Qafqaz İslam ordusunu. Nuru Paşanın Azərbaycana gəlişi bəzi mənbələrdə bir neçə istiqamətdən izah edilir. Amma onun əsas gəlişi İstanbuldan Mosula getmiş, Mosuldan Təbrizə, Təbrizdən Naxçıvana, Naxçıvandan Qarabağa, Ağdam bölgəsinə, oradan Tərtərə, Tərtərdən Yevlağa, Yevlaqdan isə Gəncəyə gəlmişdi. Yəni bu marşrutla Nuru Paşa hərəkət etmişdi və ilk gəlişində cəmisi 30-a qədər zabit və əsgər heyəti ilə Bakıya gəlmişdi. Və Nuru Paşa burada vəziyyəti aydınlaşdırdıqdan sonra başa düşdü ki, burada 10 min, bəzi mənbələrdə isə 12 minə qədər ermənilərin silahlı qüvvələri var və burada döyüş aparmaq çox çətin olacaq. Ona görə də Nuru Paşa o dövrdə
3. ordu komandanı olan Vəhəb Paşadan əlavə qüvvələr istədi. Bu qüvvələrin gəlməsinə şərait yaradan isə Osmanlı Türkiyəsi ilə Azərbaycan Cumhuriyyəti arasında imzalanan dostluq müqaviləsi oldu. Müqavilənin 4-cü bəndində yazılırdı ki, Azərbaycan Cumhuriyyəti çətin vəziyyətində Osmanlı Türkiyəsindən hərbi yardım istəmək hüququna malikdir. Bu hüquqi əsas da imkan yaratdı ki, Nuru Paşa əlavə qoşun hissələri tələb etdi və bura 16 minlik qoşun göndərildi. Nuru Paşanın komandanlığı ilə ilk savaş Gəncədə başladı. Gəncənin özündə ermənilər kifayət qədər silahlı qüvvətə malik idilər və Gəncədə istədiklərini demək olar ki, edirdilər. Belə bir vaxtda Nuru Paşa Gəncədəki erməni silahlılarını silahsızlaşdırdı, onlar təslim oldular və Gəncə azad edildi. Bundan sonra Yevlax Göyçay istiqamətində, Ucar istiqamətində, Kürdəmir istiqamətində, Kürdəmirin böyük bölgələri var orada, Kərrardır, digər bölgələrdir, Ləkidir, bu istiqamətlərdə, Müsüslü istiqamətində böyük savaşlar getdi və hətta bəli, mən Müsüslüdə olanda orada bir yer göstərdilər ki, orada erməni batan yer deyirlər. Nuru Paşa orada erməniləri mühasirəyə alıb, 100-dən çox ermənini orada göl var, orada batırıb məhv eləmişdi. Və bu istiqamətdə Axsu Şamaxı istiqamətində, Qobustan istiqamətində döyüşlər getdi. Nuru Paşanın döyüş yolu Azərbaycanın bir neçə bölgəsindən keçdiyi üçün Azərbaycanın hər yerində Nuru Paşadan izlər, xatirələr qaldı. Yevlan Salahlı kəndində Nuru Paşanın qonaq və sonradan dost olduğu evin sahibi Əli bəy Musazadənin ailəsində də onu xoş xatirələrlə yad edirlər. Əli bəy Musazadə Yevlağın Salahlı kəndində yaşayıb. Qori müəllimlər seminariyasını bitirdikdən sonra Yevlax dəmir yolunun jandarm idarəsinin rəisi vəzifəsində çalışıb. Azərbaycan Demokratik Cumhuriyyəti qurulan zaman o Əhrar Partiyasına üzv olur. Qafqaz İslam Türk Ordusunun rəhbəri Nuru Paşa, Azərbaycana gələndə Yevlax dəmir yolunda onu qarşılayanlar arasında Əli bəy də olur və onunla sonradan sıx əlaqələr yaradır. Nənəm danışardı həmişə ki, Nuru Paşa ilə onun arasında yazışmalar olardı. Bu xalq üçün, xalq uğrunda Nuru Paşa bölüşərdi onunla bu tövsiyələrini, Əli bəyin burada o könüllər yaratmasında, o birisində öz tövsiyələrini verərmiş. Belə şeyləri biz eşitmişik. O vaxtı onun belə bir söhbət vardı ki, nənəm həmişə deyirdi ki, bunların şəkli, əl yazmaları hamısı yandırılıb. Osmanlı gəlin, qaçın! 18-ci il hadisələrində mənim ana nənəmin təxminən 15-16 yaşı vardı. O öz gördüklərini mənə danışanda deyirdi ki, 1998-ci ilin yay ayları idi, yəni buğda bitsinə az qalırdı. Erməni daşnaq qoşunlarının bu kəndə, kəndin yaxınlığından Şamaxı tərəfə getməsindən sonra biz də qorxu içərisində yaşayırdıq. Yəni ki, dərənin içərisində olan, çökəklikdə olan qobuya da onlar mütləq hücuma keçəcəkdilər və bundan yan ötməyəcəkdilər. Qaynatam, yəni nənəm danışırdı, qaynatam Hacı Ağayüzün kişi dedi ki, ay bala, o kəndin yuxarı tərəfindən yaylaq yolu deyilən yerdən toz torpaq qalxdı. O nə olandı? Deyir, mən cavan gəlinəm də, çıxdım ağaca, gördüm oradan atlılar gəlir. Dedim, ay dədə, atlılardır, bir dəstə atlı. Kişi nə desə yaxşıdır, vay, qırıldıq da. Onlar atlılar kəndə tərəf gəlirdilər, onlar gəldikcə, mən diqqətlə baxdım, dedim, yox, ay dədə, onlar tamam başqa formadadır. Ermənilərə, bolşeviklərə oxşamırlar. Bəs kim olar, ay bala? Dedim, bilmirəm. Deyir, onlar yaxınlaşanda gördük ki, bunlar türk qoşunları. Türk qoşunları kəndə daxil olanda siz təsəvvür eləyin, bunu nənəm danışır, siz təsəvvür eləyin ki, həmin 18-ci ildə nisbətən acılıq ili olur. Cəmaat həmin o türk qoşunlarını bir xilaskar ordu kimi qarşıladılar. Su gətirən kimdir, qoyun kəsən kimdir, onları böyük mehribanlıqla, gülər üzlə qarşılayan kimdir. Hamısı evlərinə qonaq aparmaq istəyirlər bunları.
Nuru Paşa Bakıya gələnə dək Bakıya qədər böyük bir ərazini işğaldan azad etmişdi. Ona görə də artıq hər bir evdə Nuru Paşa xilaskar döyüşçü kimi tanınır və sevilirdi. İndi isə hədəf Bakının azadlığı idi. Bakının işğaldan azad olunması uğrunda döyüşün mühüm mərhələsi başlanırdı. 5-ci firqənin qərargahının da burada, Qobada yerləşdirilməsi planlaşdırılmışdı. Nuru Paşanın göstərişinə əsasən hücumun bir hissəsi burada, Qobu yolundan həyata keçirilməli idi. Bakının ətrafında isə çox böyük döyüş getməyə başladı. Çünki Bakı ətrafında və Bakının mərkəzində ermənilər çox güclü qoşun hissələri yerləşdirmişdilər. Məsələn, Qobuda, Güzdəkdə Nuru Paşanın qərargahı yerləşirdi. Nuru Paşa bir ay Qobudakı bu evdə yaşayıb. Bu ev həm də Paşanın qərargahı olub. Mənim babam Kəlbə Qasım kişinin oğlu. O vaxtı türklər, yəni Nuru Paşa, Ənvər Paşa da olmaq şərti ilə Şamaxı tərəfdən ki, gəlib bura qərargah eləyiblər. Burada hazır ev, bu kənddə. Yəni hazır ev mənim babamın evi olub, yəni altı, üstü. Yəni, evlər olub, yəni yarımçıq evlər. Burada məsələn, əsgərlər bir başqa bir yerdə qalıblar. Ancaq qərargah kimi ştab deyirlər də, Rusun, bura olub, bu evdə olub. Demək, artilleriya qurublar bu Şıbanı dağının üstündə. Abşeron yarımadasında ən hündür dəniz səviyyəsində o dağ. Oradan artilleriya atıb, piyada qoşunuza. İndi deyirlər o qurd qapısı, Əzəl Ruhan adı Qasım Çapan olur. Qurd qapısı oradan ki, türklərin simvolu qurd olduğuna görə, sonradan elə hamısı deyir ki, biz ora qurd qapısıdır. Yəni qurdlar, türklər oradan girib içəri, bu ermənilərin qırğını. Nuru Paşa da bir binoklə buradan baxır, dəniz görkir. Oradan gördünüzsə, yəni dəniz açıq aydın görkir. Bu ingilislərin gəmisi getdi, bir-bir Bakı. Təmizləndikcə, onlar məlumat alırlar, həm də baxırdılar ki, bura strateji cəhətdə həmi hündür dağ ora artilleri üçün, həm də buradan dənizin görünməsi. Hər yerdən də görünməsə, bu evdən, özünüz də gözləyib, düz dəniz görkür. Bu ev hərbi qərargah olduğundan düşmənin diqqətini cəlb etməmək üçün demək olar ki, bu evdə işıq yanmayıb. Qobudakı bu evdə isə türk zabitləri yaşayıblar. Türk qoşunlarının sərkərdələri, məsələn, Nuru Paşa, Ənvər Paşa və digər görkəmli o sərkərdələrin yerləşdirilməsi Xüzeyn Ağavərdi Mirzəli oğlu adlı bir xeyriyyəçinin iki mərtəbəli binasında, mülkündə yerləşdirildi. Və o Xüzeyn Ağavərdi başqa imkanlı şəxslərlə bərabər, amma ən çox öz vəsaiti hesabına qoşunların yedizdirilməsi, yerləşdirilməsi və onların müxtəlif təminatla təhsis olunmasında böyük rol oynadı. Türk qoşunlarının həmin o dövrdə orada bir xeyli qaldılar. O dövrdə ingilis kəşfiyyat təyyarələri gəlib kəndin üzərindən keçirdilər. O kəşfiyyat müəyyənləşdirilmiş ki, Qobuda türklərin hərbi sursat saxlanan cəbhəxanası haradadır. Bu vaxt o bombanı elə atıb ki, həmin o binanın üstünə düşməyib, binadan bir qədər kənara düşüb. Binadan bir qədər kənara düşüb və bu vaxt orada üç nəfər əyləşibmiş. Elə çəpərdi bir yaşlı kişilərdir, əyləşibmiş. Həmin o yaşlı kişilərdən üçünün də ayağı yaralanıb.
Qafqaz İslam Ordusu Azərbaycana gələnə qədər daşnaqlara qarşı güclü müqavimət göstərənlər içərisində Azərbaycan qoşullarının fəaliyyətini qeyd etməmək mümkün deyil. 175 say seçmə ermənini öldürüb. Silah, sürsat, haradasa ərəbələrlə daşıyırmışlar. Məştağaya zarada gediblər. Məştağaya Bakı yaxın kəndlər harası soxulmuşdu ermənilər. Oraları da kömək ediblər. Amma əsasən Bakının alt məhələsini qutarıblar ermənilərdən. Atam içəri şəhərə gedəndə ki, görüb ki, cəmat qaçır. Onda atam deyib, hara qaçırsınız? Deyirlər ki, görmürsən Bələnçin, deyib, Bələnçin qaçdınız, getdiniz, sizin evlərdə sizi qırmayacaqlar, arvad uşağınızı, zadınızı qırmayacaqlar. Dəvə hamımız gedəyim müdafiə eləməyə. Qurban olasın ağsaqqalıma! Qorxaq! Gəlləri! Süleyman! Hələ, yoxsa başın bədənimə ağırlığı eləyir, hə? Mövrlərəm anlığı. Ay başına dönüm. Mənim balalarım var. Tüfəngim zadımda yoxdur. Qeyrətin olsa tüfəng tapmaq olar. Papağa vəzində başvar ləkək bağla. Deqriyət. Onlardan məsələn Məşədi Hilal Hazı İsmailoğlunu göstərə bilərik. Məşədi Adili göstərə bilərik. Düzdür, Məşədi Adil ata tərəfdən Kürdaxanlı idi, amma ana tərəfdən qoblu olduğuna görə demək olar ki, bir həmin o dövrdə qanlı qadalı o günlərdə bir ayağı Kürdaxanıda, Məhəmmədidə, bir ayağı da doğma ana kəndi Qobuda, Hökməlidə idi. Qoçu Adil haqqında deyirlər ki, o Məhəmmədi, Kürdaxanı, Zabrat kəndlərinin qorunmasında o ətrafda olan qoçuları bir yerə yığıb Axundun köməkliyi ilə, Şeyx Əbdül Qasim adlı bir Axundun köməkliyi ilə o qoçuları bir yerə yığıb və deyib, biz ümumi düşmənə qarşı vuruşuruq indi. Nuru Paşa onun qoçaqlığını, onun şücaətini görüb ona paşa rütbəsi vermişdi. Milli qüvvələrin də yardımı ilə Qafqaz İslam Ordusunun istiqlal yürüşü dünya hərb tarixində təkrar olunmaz hadisə kimi yadda qaldı. Açıldı dağlardan zəfər topları, yürüdü irəli əskər bismillah. Topan sarayında kikəli bir qız, bəkliyor bizlərdən zəfər bismillah. Nuru Paşanın döyüş öncəsi qərarları General Əlağa Şıxlınski ilə birgə verməsi və bütün döyüş nöqtələrinə birgə yollanması da diqqət çəkən məqamlardandır. Mənbələrdə düşməni azdırmaq üçün alayların Qobu, Güzdək, Hökməli, Maştağa istiqamətində yerləşdirildiyi göstərilir. Bu istiqamətlərdən atəş açılması, sonradan isə əsas hücumun Qurd Qapısı istiqamətindən həyata keçirilməsi düşmənin məğlubiyyəti ilə sonuçlandı. 1918-ci il sentyabrın 15-də Bakı xilas edildi. Və Bakı şəhəri azad edildikdən sonra Nuru Paşanın o xilaskar ordusu ilk hərbi keçidi, hərbi bayram keçidini Bakı Dövlət Universitetinin ərazisindən başladılar. Biləcərə doğru böyük bir təntənəli keçid oldu. Manaf Süleymanov eşitdiklərim, gördüklərim, oxuduqlarım kitabında türklərin Bakını xilas etməsini belə təsvir edir. Türk qoşunları Lökbatan ətrafında ingilis əsgərlərinə hər tərəfdən hücum edir, eyni vaxtda Binəqədi cəbhəsinə də irəliləyirdilər. Təkcə hərbi mütəxəssislər yox. Az çox ağlı kəsən hər kəs Osmanlı ordusunun artıq şəhəri tutduğunu başa düşür, Sentrokaspi diktaturasının saatlarının sayıldığını anlayırdı. Avqustun 31-də türklər yenidən hücuma keçib ingilis qoşunlarını darmadağın edirlər. General Denslerin süngüləri üzərində qurulmuş Sentrokaspi diktaturası 44 gün və 45 gecə ömür sürəndən sonra siyasət səhnəsini biabırçılıqla tərk edir. İngilislər hələ bir neçə gün əvvəl bankları, mağazaları, evləri, anbarları qarət edib gəmilərə yükləyərək İrana göndərmişdilər. O vaxt Üzeyir Hacıbəyev yazırdı, əgər Osmanlı-Türk qəhrəmanları gəlməsəydi, düşmən Bakıda, Şamaxıda, bəlkə də ümumən Azərbaycanda daşı daş üstə qoymayacaqdı. Nəsif bəy Yusif bəyli isə hərbi məktəbinin ilk buraxılışında Nuru Paşanın atası Hacı Əhməd Paşaya xitabən demişdi, Zati ailələri, sizin şanlı oğullarınız Ənvər Paşa və Nuru Paşanın adları nəinki təkcə Azərbaycanın, eyni zamanda bütün türk xalqlarının yaddaşında həmişəlik qalacaqdır. Bakının azad olunması ilə əlaqədar Osmanlı dövlətinin hərbi naziri Ənvər Paşanın Xəlil Paşa və Nuru Paşaya göndərdiyi təbrik teleqramında isə deyilirdi.
Böyük Turan İmperatorluğunun Xəzər kənarındakı zəngin bir qonaq yeri olan Bakı şəhərinin zəbtə xəbərini böyük bir sevinç və məmnunluqla qarşıladım. Türk və İslam tarixi bu xidmətləri unutmayacaq. Qazilərimizin gözündən öpür, şəhidlərimizə fatihələr ithaf edirəm. Bakı işğaldan azad olunandan sonra Nuru Paşa böyük bir izdihama müşayiəti ilə bura, Təzəpir məscidinə gəlir. Burada insanlar hamısı onu görmək üçün toplaşmışdılar. Nuru Paşanın insanlarla görüşü o qədər vaxt aparır ki, o Hacı Zeynalabdin Tağıyevin onun şərəfinə təşkil etdiyi ziyafət məclisinə 2 saat gecikir. Manas Süleymanovun eşitdiklərim, gördüklərim, oxuduqlarım kitabında Nuru Paşanın Hacı Zeynalabdin Tağıyevin evində tez-tez qonaq olduğu və onun qızı Sürəyyəyə elçi düşməsi haqda da danışılır. Sürəyyə Qafqaz İslam Ordusu Bakıda olanda 15 yaşında imiş. O Nuru Paşanı uca boy, gözə gəlimli, bir qədər arıq adam kimi təsvir edir. Sürəyyə deyir ki, Nuru Paşa atası Hacı Zeynalabdin Tağıyevə ağız açaraq onunla evlənmək istədiyini demişdi. Atam isə ona, mən qürbətə qız vermirəm demişdi. Nuru Paşa Sürəyyə adına belə bir şeir də oxuyarmış. Çox qədim zamanlarda bir pəri qızı varmış. İsmi Sürəyyə imiş. Sevgilər ulduzu imiş. İgidlər qibləsi imiş. O dövrdə Gəncəyə gələn, deməli, Qafqaz İslam ordusu və Nuru Paşa haqqında o dövrdə xalq arasında mahnılar bəstələnmişdi. Məsələn, mən bilmirəm bu nə dərəcədə doğrudur, amma deyilənə görə vaxtı ilə bizim Rəşid Behbudovun oxuduğu Lalələr mahnısı məhz Qafqaz İslam ordusuna, Nuru Paşaya həsr edilib. Bu mahnının deməli sözləri aslan olundu. Amma deyilənə görə bu mahnı onlara qədər də mövcud olmuşdu. Onlar sonradan bu Lalələr mahnısını aranjeman edib yenidən həyat veriblər bu mahnıya. Hətta bir variantda deyilir ki, bu mahnının müəllifi Üzeyir Hacıbəyovdur. Və hətta bir məqamda da deyilir ki, o vaxtları Həqiqət Rızayev bu mahnını ilk dəfə oxuyub, Lalələr mahnısını. Gəncə çölündə çıxıblar yenə də düzə Lalələr. Nə üçün Lalələr? Çünki o vaxtları türk əsgərlərinin başında qırmızı papaq vardı. Bunlar da Gəncə çölündə, mən orada olmuşam, Gəncədə Şıx düzü deyilən bir yer var. Həmin düzdə yaşayırdılar. Elə ki, bir tərəfdə laləli çəmənliklər, bir tərəfdə də türk əsgərləri. Yəni, gözəl bir mənzərə yaranırdı. Deyilənə görə bu mahnı onlara həsr edilib. Bu mahnı oxumağa qadağan etdilər. Rəşid Beypudova qadağan etdilər. Aslan Aslanovu bu mahnını yenidən bərpa etdiyinə görə hətta işdən qovdular. Yazın əvvəlində Gəncə çölündə, yazın əvvəlində Gəncə çölündə, çıxıblar yenə də dizə lalələr, dizə lalələr. Yağışdan islanan yarpaqlarını səriblər dərəyə, dizə lalələr, dizə lalələr, lalələr. Nuru Paşanın qəhrəmanlığı bir yana, onun Bakıda olarkən küçələrdə dar ağacları qurduğu, insanları edam etməklə cəzalandırdığı barədə xəbərlər də dolaşırdı. Keçmiş Quba, indiki Füzuli meydanında dar ağacları qurulurdu. Hər ağacdan bir meyit sallanırdı. Dar ağacından aslanın hansı cinayəti törətdiyi isə taxta üzərində yazılıb dar ağacına söykənilirdi. Heç kəsə aman yox idi. Cinayəti edən hər bir kəs cəzasını bu cür alırdı. Nuru Paşa Bakıya daxil olanda burada bəzi deməli xəyanətkar qüvvələr anarxiya yaratmaq istədilər. Şəhərdə başpozluq yaratdılar, evlərə hücum edirdilər, insanların var dövlətini, sərvətlərini əllərindən alırdılar. Nuru Paşa baxdı ki, bunlarla başqa cür mübarizə aparmaq olmur və doğrudan da müəyyən adamları cəzalandırdı. Amma milli mənsubiyyətinə görə yox. Sadəcə olaraq onların ara qatdığına görə, Bakı şəhərində ictimai asayişi pozduqlarına görə və nəhayət təbiidir ki, 1918-ci ilin mart ayında günahsız olaraq azərbaycanlıları qətlə yetirdiklərinə görə onları cəzalandırdı. Çünki Nuru Paşa hərbiçi idi və bu hərbi rejimi yaratmasaydı, Bakını azad edə bilməzdi və Bakıda qanun qayda yarada bilməzdi. O vaxt çörək baha idi. İngilislər nə qədər əmr verib, qərar çıxardıb, hədə qorxu gəldilərsə, çörəyin kirvənkəsini aşağı qiymətə endirə bilməmişdilər. Türklər isə divarlarda xüsusi elan xəbərdarlıq açmışdılar ki, heç kim qiyməti qaldırmasın. Qiymət qaldıran satıcılar da cəzasız qalmırdılar. Məsələn, çörəkçidən biri çörəyi bir şaha baha qiymətə satdığına görə, o qulağından dükanın qapısına mıxlanmışdı.
Oğurluğun kökü kəsilmişdi. Əli əyrilər, peşəkar oğurlar belə cürət edib başlı başına qalmış qiymətli şeyləri oğurlamır, həmin əşyalara gözucu belə baxmırdılar. Bakı milyonçusu İsa bəy Hacinskinin evinin qabağında içi bahalı xəz palto, ipək və yun paltarlarla dolu güzgülü qədim bir şifonyer səkidə qalmışdı. Qorxudan heç kəs cürət edib onları oğurlayıb aparmırdı. Bəzi mənbələrdə isə yazılırdı ki, türklər Bakıda varlılardan varına görə rüsum yığırmışlar. Rüsumun miqdarını isə türklər yox, məhəllə ağsaqqalları müəyyən edib siyahını komandanlığa təqdim edirmiş. Doğrudur, Qafqaz İslam ordusunun Bakıya hərbi yardımı olmasaydı, o zaman Azərbaycan əhalisi məhv olmaq təhlükəsi ilə baş-başa qalacaqdı. Amma bəzi araşdırmacılar türk ordusunun Bakıda maraqları naminə vuruşduqları, Osmanlının hədəfindəki əsas məqsədin eyni ilə İngilis və Almanlar kimi Bakı neftini ələ keçirmək olduğu barədə fikirlər də səsləndirirlər. Nuru Paşa Azərbaycanda olarkən təzadlı məqamlar yaşandığı da deyilir. Nuru Paşa Azərbaycanda olanda onun siyasi xadimlərinə müəyyən ziddiyyətləri də yarandı. Bunlar nədən qaynaqlanırdı? Nuru Paşa deyirdi ki, mən hərbiçiyəm və mənim qarşımda Azərbaycan torpaqlarını azad etmək dayanır. Sizin siyasi mübarizəniz, demokratiya mübarizəniz, bunlar arxa planda olmalıdır. Biz hələlik Azərbaycan ərazilərini azad etməliyik. O dövrdə bəzi qruplar Nuru Paşanın bu fikrinə o qədər də ciddi yanaşmırdılar. Və hətta bəziləri, məsələn, Aslan bəy Səfi Kürdüz deyirdi ki, deyəsən, Nuru Paşa bizə azadlıq vermək istəmir, bizim azadlığımızı tanımaq istəmir. Doğrudan da Nuru Paşa hərbiçi idi və onun qarşısında duran məqsəd də Azərbaycanın ərazilərini azad etmək idi. Qeyd etmək istəyirəm ki, bu istiqamətdə ən ciddi addımı Məmməd Əmin Rəsulzadə atdı. O, özünün başçılıq etdiyi Milli Şuranı Nuru Paşanın təkidi ilə. Milli Şuranın fəaliyyətini müvəqqəti olaraq dayandırdı və bütün səlahiyyətlərin Nuru Paşada olduğunu bir daha bildirdilər. Qısa bir müddətdə Gəncədə Nuru Paşa ilə Azərbaycan Milli Şurasının üzvləri arasında qarşıdurma yaranmışdı. Bu fikir ixtilafının da yaranma səbəbi ondan ibarətdir ki, Nuru Paşanın ətrafında ilhaqçılar deyilən zümrə var idi ki, onlar Azərbaycanın müstəqilliyini görmək istəmirdilər. Onlar Azərbaycanı Türkiyə dövlətinin bir tərkib hissəsi kimi görmək istəyirdilər. Yəni, Azərbaycan Türkiyəyə ilhaq olunsun şəklində. Cümhuriyyət başçıları yeni yaranan hökumət Gəncəyə gələndə burada belə bir mənzərə ilə üzləşirlər. Məlum olur ki, Gəncədə ilhaqçılar adlanan bir siyasi bir dəstə cərəyan meydana gəlib. Nuru Paşanın ətrafında və Nuru Paşanın da müşavir kimi məşhur o bizim Azərbaycançılıq və türkçülük ideoloqu Əhməd bəy Ağayev. Bunlar Azərbaycan milli müstəqilliyinin elan olunması faktına mənfi münasibət bəsləyirlər. Bu liderlərə bu Azərbaycan dövlətçiliyinə elan edilməsi səlahiyyətinin verilmədiyini bildirirlər. İmzalar toplanıb məlum olur ki, Azərbaycanın ümumiyyətlə Osmanlı Türkiyəsinə deməli birləşdirilməsi və Azərbaycan bu dövlətçiliyindən imtina edilməsi. Belə bir məqamda, deməli 1918-ci ilin ortalarında, iyun ayının ortalarında Azərbaycan hökuməti və Azərbaycan milli qüvvələri ilk siyasi böhranla üzləşirlər. Həmin o siyasi gərginlik yaşanan bir dövrdə bu Məmməd Əmin rəhbərliyi ilə bu Milli Şura və Azərbaycan hökuməti 2 gün çox gərgin keçən bir iclas keçirir. Orada Məmməd Cəfər Yusuf ağlayır hətta ki, bizim bu çətinliklə, bu əldə etdiyimiz müstəqilliyi indi verməliyik mi, əldən verməliyik mi? Yəni, bunları tanımırlar. Bax, həmin o iclasın gecişində Məmməd Əmin bir neçə dəfə çıxış edərək yaranmış siyasi deməli, vəziyyətdən, o çətinlikdən çıxış yolunu tələb olunan bu tələblərə müəyyən qədər güzəşdə getməkdə görür. Çünki yeganə məsələ bu saat Bakının azad olunmasıdır və bu baxımdan türk qoşunlarına böyük ehtiyac olduğunu nəzərə alaraq bir neçə güzəşdə gedilməyi təklif edir. İlk növbədə özünün rəhbərlik etdiyi Milli Şuranın başçılığından imtina edir. Bundan sonra səlahiyyətlər Qafqaz İslam ordusuna keçir. Ordu şəhəri azad etdikdən sonra Qarabağa göndərilərək Qarabağın erməni daşnaqlarından təmizlənməsinə dair uğurlu əməliyyat aparır. Lakin Osmanlı dövlətinin 1-ci Dünya müharibəsində məğlub olması Nuru Paşanın bu işini yarımçıq qoyur. Osmanlı qüvvələri Azərbaycanı tərk etmək məcburiyyətində qalır. Onların buranı tərk etməsi həm də ingilislərin istəyi idi. Buraya gələn Thompson birinci növbədə Nuru Paşa ilə görüşdü və ondan tələb etdi ki, Azərbaycanı tərk etməlidir o.
Yəni Nuru Paşanın bütün cəhətlərinə baxmayaraq, onun Bakıdan və Gəncədən bir qədər keçdikdən sonra isə Azərbaycandan çıxardılması tələb edildi və o bu ölkəni, bu ərazini tərk etdi. İstanbula gedərkən ingilislər onu izləyirdilər. Deməli, orada hərbiyyə polisinin işçiləri onu həbs etdilər. Onu gətirdilər Batuma. Nuru Paşa 6 aya qədər Batumda həbsxanada qaldı. Və ingilislər istəyirdilər ki, onu edam etsinlər. Onlar belə deyirdilər ki, o vaxtlar Bakını azad edəndə Nuru Paşa həm ingilisləri, həm də erməniləri burada dar ağacından asıb, onları qətlə yetirib. Bax, belə bir ittihamla həm ingilisləri öldürdüyünə görə, həm də ki, erməniləri öldürdüyünə görə Nuru Paşanı edam etmək istəyirdilər. Amma Nuru Paşanı azad etmək üçün o dövrdə Azərbaycanın, demək olar ki, baş naziri Nəsib bəy Yusufbəyli səviyyəsində əməliyyata başladılar. Bu əməliyyatı həyata keçirən Batum yaxınlığında Hopa kəndi var. Azərbaycanlılar yaşayan bir kənddir. Hopanın tanınmış bəyləri bu əməliyyatı həyata keçirdilər. Nuru Paşanı Batumun həbsxanasından qaçırdılar. Bir müddət orada qaldı, sonra yenidən Türkiyə ərazisinə keçdi və Nuru Paşa sonra yenidən Azərbaycana qayıtdı. Artıq 1920-ci ilin yanvar-fevral ayında Nuru Paşa yenidən Azərbaycan deyildi. Qarabağda ermənilər üsyan qaldıranda ona qarşı mübarizə aparanlardan biri də Nuru Paşa idi. Sonradan Nuru Paşa Azərbaycanı tərk edib getdi. Azərbaycanı tərk etdikdən bir neçə il sonra 1923-cü ildə ordudan istifa verən Nuru Paşa İstanbul ətrafında fabrik açır. O burada silah-sursat istehsal edir. 1949-cu ildə bu müəssisədə ardıcıl olaraq 3 güclü partlayış olur. Nuri Paşa da fabrikada bulunduğu için fabrikada helak olmuştur. Büyük bir üzüntü yaratan bu olay maalesef şimdiye kadar aydınlatılamamıştır. Bir sabotaj mıydı yoksa bir kaza mıydı? Deyilənə görə bu hazırlanmış bir qətliam idi, hazırlanmış bir qətl idi. Çünki bəzi məlumatlara görə Nuru Paşa həmin vaxt həmin silah fabrikasından Fələstin ordusunda vuruşan müsəlmanlara yardım edirmiş. Bu da görünür müəyyən qüvvələrin xoşuna gəlməyib. Nuru Paşa qələbələri ilə hər tarixinə parlaq səhifələr yazdı. Azərbaycanın hər yerində izini qoydu. Bu tut ağacının təxminən 200 yaşı var. Bu ağacı Nuru Paşanın yadigar da saymaq olar. Nuru Paşa bu evdə qalarkən bu ağacın meyvəsindən dadır. Bakıdakı İsmailiyyə, indiki Elmlər Akademiyasının riyasiyyət heyətinin binası ilə üzbəüz iki mərtəbəli bu ev əvvəllər mehmanxana idi. Nuru Paşa bir müddət burada yaşamışdı. Qərargahı isə keçmiş Metropol mehmanxanası, indiki Nizami Gəncəvi adına Ədəbiyyat Muzeyində yerləşib. Nuru Paşanın komandanlıq etdiyi ordunun qəhrəmanlarının ayaq basdığı hər yerdə onların adları qaldı. Bu, 1918-ci ildə Bakıda Türk şəhidlərinin xatirəsinə qoyulması nəzərdə tutulan abidənin maketidir. Sovetlər Birliyi dönəmində bu abidənin Bakıda qoyulması mümkün olmadı. Amma müstəqil Azərbaycanın zamanında onların adını bu abidə ilə əvvəlləşdirmək mümkün oldu. Şəhidlər xiyabanında Azərbaycan və Bakı uğrunda gedən döyüşlərdə şəhid olan 1130 Türk şəhidinin də xatirəsinə ucaldılmış bu abidə Azərbaycan və Türkiyə qardaşlığının ən böyük əsəridir. Bura hər birimizin ziyarətgahıdır. Bakını azad etmiş Türk əskərlərinin ikisinin məzarı Mərdəkanda qorunub saxlanılır. 123 saylı məktəbin həyətində olan bu məzarlar yerli sakinlər və məktəblilərin ziyarətgah yeridir. Şamaxı yolunda isə tənha bir məzar var. Yolu buradan keçənlər burada ayaq saxlayır, yad edir, Türk zabiti İzzət Əfəndinin ruhuna dualar oxuyur.
Bir əsrə yaxındır ki, Şamaxı əhli bu qəbri ziyarətgaha çevirib. O gündən bu günə qəbrin adı Türk məzarı kimi yad edilir. Bu məzar da başı bəlalı olur. Türkün ölüsündən də qorxanlar məzarı bir neçə dəfə ləğv etmək istəyirlər. Buna nail ola bilmirlər. Qəbir daşı ilk dəfə Şamaxı qəsəbəsi valisi tərəfindən tikdirilir. O dövrdə rejimin təzyiqinə görə insanların şəhid əsgərə kifayət qədər diqqət yetirmədiklərini, duyğularını qəlblərində saxladıqlarını şair Qabil bu misralarla dilə gətirmişdi. Türk sözünü, Türk adını dilimizə gətirmək də cinayətdir. Türkün qəbri həsrət qaldı anaların, bacıların ağzına. Türkün qəbri həsrət qaldı anaların, bacıların qara matəm libasına. Sonrakı dövrlərdə isə qərib qəbrə xalqın diqqəti artmış, məzar ziyarətgaha çevrilmişdi. Qəhrəmanlıq bir anın məsələsidir və tarix kütlələrin deyil, şəxsiyyətlərin məhsuludur. Ölkələr fəth edən, imperiyalar quran və aşıranlar, mədəniyyət yaradanlar kütlə deyil, şəxsiyyətlərdir. Nuru Paşa da şəxsiyyət kimi tarixdə qaldı. Oxan sarayında çiçəkli bir qız bəkliyor bizlərdən zəfər bismillah. Bəkliyor bizlərdən zəfər bismillah. Ey hər bir tarix bizə yol veriyor. Sən gözəl vəli gəl tükrədən o. Sən ey sağa sola qılınç vuran qol. Qollarına qüvvət gələr bismillah. Sən ey sağa sola qılınç vuran qol. Qollarına qüvvət gələr bismillah. Qollarına qüvvət gələr bismillah. Ey düşmən alnının yazısı qara. Öldürməz bizləri vurduğun yara. Yolladığım qurşun ərmanan sana. O kirli alnını qəhər bismillah. Yolladığım qurşun ərmanan sana. O kirli alnını qəhər bismillah. O kirli alnını qəhər bismillah. Hər gün tarih bizə yol veriyor. Sənin gözəlləri gəlbüsə yamur. Sən ey sağa sola qılınç vuran qol. Qollarına qüvvət gələr bismillah. Sən ey sağa sola qılınç vuran qol. Qollarına qüvvət gələr bismillah.